Qeqarkunik rayonu minalardan təmizlənir və boşaldılar. Unikal xəbər verir ki, bu barədə erməni politoloq Armin Adibekyan açıqlayıb. Onun sözlərinə görə, Ermənistan qoşunları sözgədən ərazilərdən çıxarılır. Qoşunlarımız Çəmbərəkənddən və Cildən çəkilməyə başlayıb. Onlar çox vacib mövqelərdir. Tavuşun mövqeləri qədər mühümdür. Artaq Vardens bölgəsində kəndlər boşaldılar. Yəni, əhali öz evlərini tərk etməyə məcbur edilir. İnsanlara nə vəd ediblər bilmirəm, amma hələ də bu haqda danışmırlar. Hər halda Azərbaycan planına görə onlar Kəlbəcərdən Qeqarkunikə girəcəklər, Sevanı böləcəklər, oradan Vayka girəcəklər, sonra Ermənistanı Sünikdən uzaqlaşdıracaqlar. Qeyd edək ki, bundan əvvəl erməni politoloq Artuq Xaçkyan da öz açıqlamasına qeyd edib ki, artıq Səngəzur dəhlizinin tikintisinə başlanılıb. Bu səbəbdən 18 kəndin Azərbaycana verilməsi planlaşdırılır.